Beləliklə, mart ayının 29-30-unda Prezident İlham Əliyev su sahəsində idarəetməni təkmilləşdirmək məqsədi ilə fərman imzaladı. Fərmana əsasən Azərbaycanda Dövlət Su Ehtiyatları Agentliyi yaradıldı. Yeni agentliyə köhnə sədr Zaur Mikayılov rəhbərlik edəcək. O da Paşa Holdingin kadrıdır. Bu agentliyin yaradılmasına sizin münasibətiniz, bu struktur dəyişikliyi sizcə nəyi dəyişə biləcək və su problemini çözə biləcəkmi? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Yay yaxınlaşdıqca Azərbaycanda su problemi daha da kəskinləşəcək. Hələ mart ayından bu dərəcədə su qıtlığı varsa, öncəki aylarda bu vəziyyət daha da kəskinləşəcək və səbəbləri birbaşa hökumətin idarə etməsi ilə bağlıdır. Amma mən su qıtlığına səbəb olmuş bu hökumət səhlənkarlığı haqqında danışmazdan öncə bu yeni struktur dəyişikliyinə münasibət bildirmək istəyirəm. Hər zaman olduğu kimi İlham Əliyev problemlərin kökünü həll etmək əvəzinə formal dəyişikliklərə üstünlük verir. Baxın, bir sıra nazirliklər, dövlət komitələri var ki, onları bir neçə dəfə söküb, yığıb, yeni adından təsis eləyir, köhnəsini buraxır və beləliklə islahat, dəyişiklik görüntüsü yaradır, amma heç nə dəyişmir. İndi də su ehtiyatları dövlət agentliyi yaratmaqla nəyə nail olur İlham Əliyev? İstəyirəm bizim hörmətli izləyicilərin xəbəri olsun ki, sadəcə bu sahədə əlavə bir dövlət idarə etmə institutu formalaşır. Yeni bir dövlət xidməti formalaşır. Yəni, indiyə qədər su təsərrüfatı ilə bağlı iki böyük dövlət şirkəti, səhmdar cəmiyyəti fəaliyyət göstərir. Deməli, Azərsu, içməli su və demək, kanalizasiya suyunun idarə edilməsini həyata keçirirdi. Melorasiya və su təsərrüfatı səhmdar cəmiyyəti isə əsasən suvarma və melorasiya işlərinin rəhbərliyini həyata keçirirdi. İndi təsəvvür eləyin ki, Azərsuda qalır. Həmin o melorasiya və su təsərrüfatı səhmdar cəmiyyəti də qalır. Onların üstündə bir su ehtiyatları dövlət agentliyi yaranır. Yəni həmin o səhmdar cəmiyyətləri ilə Nazirlər Kabinetinin arasında bir dənə də dövlət xidməti yaranır. Bürokratiya daha da artır. İdarə etmə daha da mürəkkəbləşir, paralelləşir. İndiyə qədər olan həmin o səhmdar cəmiyyətləri, bunlar sizi çaşdırmasın, faktiki dövlət şirkətləri deməkdir bunlar. Deməli, həmin şirkətlər ikisi də qalır, sadəcə onların üstündən də bir dövlət idarəsi, nazirlik kimi dövlət xidməti yaradılır, üstünə də gəlin Nazirlər Kabinetini və beləliklə qat-qat idarə etmə yaranır. Və yeni dövlət xidmətinin yaranması nə deməkdir? Əlavə və korrupsiya imkanları deməkdir. Çoxlu yüksək maaş alan iş yerləri deməkdir. Yeni ofis binası deməkdir. Bürokratik əngəllərin daha da artması deməkdir. Yəni, bunu islahat adı ilə ki, xalqa təqdim eləyəcəklər. İstədim, biləsiniz ki, burada islahatın heç bir hərfi də yoxdur. Bu, növbəti bürokratik aparatın yaradılmasıdır. Buna diqqətinizi çəkmək istəyirəm. İkincisi, yenə də həmin bu su ehtiyatları dövlət xidmətinə demək, təyin olunan şəxs yenə də Paşa Holdingin yetirməsi. Bu məsələ artıq çox ciddi bir problemə çevrilib Azərbaycan xalqı üçün. Baxın, Müdafiə Nazirliyindən Milli Banka qədər, dövlət idarə etmə təşkilatlarından, deyək ki, Prezidentin səlahiyyətli nümayəndələri, icra başçılarından Milli Məclisin deputatlarına qədər. Hər yerə kadrlar haradan gəlir? Paşa Holdingdən. Sanki bu bir idarə etmə akademiyasıdır. Bir ailə şirkətinin ölkənin idarə edilməsində, o cümlədən siyasi hakimiyyətin təşkilində bu dərəcədə nümayişkarına şəkildə üstünlüyə malik olmağı Azərbaycanın doğrudan da bir ailə hakimiyyəti olmağını bütün dünyaya təsdiq etmiş olur. Yaxşı, bunu biz bildik, bütün dünyada belə qəbul edir ki, ölkənin iqtisadiyyatının əhəmiyyətli hissəsi Paşa Holdingin və digər ailə şirkətlərinin nəzarətindədir. Amma ölkənin dövlət idarə etməsini də, siyasi hakimiyyətin formalaşmasını da bir holdingin şinelindən çıxmış kadrlara, orada formalaşmış kadrlara tapşırmaq, bu artıq doğrudan da Azərbaycanda bir ailə idarə etməsini möhkəmləndirməkdən başqa bir şey deyil. Və nəhayət, su problemin əsl özü haqqında.
Nəyə görə Azərbaycanda ildən ilə su qıtlığı yaranır? Əlbəttə ki, müəyyən ekoloji səbəblər də, demək, yağıntının az olması ilə bağlı, başqa səbəblərlə bağlı obyektiv səbəblər də ola bilər. Amma bu, bilirsiniz, nə qədər təsir eləyə bilər ildən ilə? 5-10%. 5-10% Azərbaycandakı su ehtiyatları ildən ilə ya artıb, ya azala bilər. Amma biz görürük ki, ildən ilə Azərbaycan böyük bir bölgələri quraqlıq zonasına çevrilir. Ölkənin kənd təzarifatı batıb. Kənd rayonlarının böyük əksəriyyətində yüz minlərlə, bəlkə də milyonlarla insan su qıtlığı şəraitində yaşayırlar. Bütün təsərrüfat sahələri demək olar ki, müflisləşib məhz su qıtlığına görə. Deməli, burada həmin o 5-10% yağıntının təsiri ilə yaranan təbiət faktorları deyil aparıcı. Bəs nədir aparıcı faktor? Əsas aparıcı faktor son günlərdə bizim müstəqil iqtisadçıların danışdığı kimi məhz Azərbaycan hakimiyyətinin himayəsində, ilk növbədə hakim ailənin himayəsində və sonra da oliqarxların himayəsində formalaşan agro holdinglərdir. Bu agro holdinglər Azərbaycanda əlavə olaraq 100 min hektarlarla suvarılan sahələri mənimsəyiblər. Onların çox uzun əlləri var. Nazirlər Kabineti onların istəyi ilə örüş yerlərini, demək ki, əkinçilik yerlərinə çevirir. Onlar torpaqların təyinatını rahatlıqla dəyişə bilirlər. Dövlət hesabına suvarma sistemi yarada bilirlər özlərinə. Dövlətin subsidiyaları vasitəsilə təsərrüfatlarını genişləndirirlər və Azərbaycandakı əkinçilik üçün suyun əhəmiyyətli hissəsini həmin bu agro holdinglər özləri israf edirlər. Konkret olaraq, məsələn, son günlərdə daha çox problem Saatlı rayonu ilə bağlıdır. İki dəfə Saatlı rayonunun müxtəlif kəndlərindən insanlar etiraz aksiyaları keçiriblər. O etiraz aksiyalarının birində hətta 16 yaşlı bir yeniyetmə rezin güllə ilə güllə varan edilib. Daha ondan başqa 2 nəfər də güllə varan edilib. 3 nəfər inzibati qaydada həbs edilib. Onlara qarşı qəddarlıq nümayiş etdirilib. Amma problem həll olunmur. Ona görə də insanlar yenidən çıxdılar etiraz aksiyasına. Deməli, həmin Saatlı rayonunda əsasən torpaqların mənimsənilməsi 3 böyük holdingin əlindədir. Üzdə olan bu hökumətin nazirləridir, amma arxada əlbəttə ki, heç nazirlərə də biz bilirik ki, 10 min hektarlarla torpaqların mənimsənilməsi, tək başına onların istifadəsi imkan verilməz. Böyük bir ehtimalla və cəmiyyətdə də belə məlumatlar var ki, həmin o nazirlərin adına olan o 3 holdingin hamısı hakim ailə ilə birbaşa bağlıdır. Beləliklə, həmin o 3 holdingdə 10 min hektarlarla suvarılan ərazi var. Saatlı torpaqları da elədir ki, şoran torpaqlardır, çoxlu su tələb eləyir və oranı idarə eləyənlərin də əlinin üstündə əl yoxdur. Onlar hesab eləyirlər ki, bütün dövlət hakimiyyəti olaraq xidmət etməlidir. Onlar istədiyi kimi həmin o 10 min hektarlarla torpaqları suvarırlar və insanların suyunu kəsirlər. Nəticə itibarilə 10 minlərlə, 100 minlərlə kənd əhalisi sudan məhrum olur. Hətta maldarlıq üçün su tapılmır, içməli su böyük bir böhrana çevrilib. Təsəvvür edin, 21-ci əsrin 23-cü ilində Avropa Şurasının üzvü olan bir ölkədə milyonlarla insan içməli su problemi ilə üzləşib. Təsəvvür edin, biz bir qayda olaraq eşidirdik ki, bu problem Afrikada, başqa inkişaf etməmiş bölgələrdə var. Amma Azərbaycanlılar artıq milyonlarla insan içməli su problemi ilə üzləşiblər. Ona görə də hesab edirəm ki, bu çox mühüm bir məsələdir və ölkənin böyük bir iqtisadi coğrafiyasına öz mənfi təsirini göstərəcək. Həmin ərazilərdə, həmin rayonlarda, ətraf rayonlarda da təqribən vəziyyət eynidir. Həmin rayonların əksəriyyətində bütün əkinçilik təsərrüfatları məhv olub, maldarlıq məhv olmaq üzrədir və insanlar ümumiyyətlə dolanışıq imkanlarından tamamilə məhrum olub. Ona görə də hətta bu cür ağır şəraitdə də müəyyən etiraz aksiyaları keçirirlər. Bəs bütövlükdə ölkədə bu vəziyyətin yaranmasının səbəbkarı olan kimlərdir? Əlbəttə ki, şəxsən İlham Əliyevin arxasında durduğu agro holdinglər. Bilirsiniz, müstəqil iqtisadçılar bu günlərdə bir yaxşı araşdırma ictimailəşdirdilər. Həmin araşdırmada Paşa Holdingə məxsus olan 9 agro holdingin birindən söhbət gedirdi. Diqqət elədiniz. Deməli, əvvəla hələ Paşa Holdingdən kənarda da
bir 40'a qədər holding, agro holding var. Paşa Holding'in özündə 10 agro holding var. Onlardan biri haqqında araşdırmadır. Hörmətli həmvətənlər. Agro Diary. Bu deməli Paşa Holding'in tərkibində olan agro holdinglərdən biridir və müstəqil iqtisadçılar hesablayıblar ki, ölkədə üst-üstə Hacqabuldan Samuxa, Samuxdan Şamaxıya qədər 200 min hektar torpaq təkcə bu holdingin əlindədir. O cümlədən təkcə Hacqabul rayonunda 30 min hektar örüş yerlərinin təyinatı dəyişdirilib, suvarma deməli, suvarma üçün nəzərdə tutulub, əkin yeri kimi nəzərdə tutulub. Təsəvvür edirsiniz və təkcə bu agro holdingin suvarılan torpaqları Gürcüstanın bütün o mümbit suvarılan torpaqlarının 64% qədərdir. Bir ölkənin suvarılan əkinə yararlı torpaqlarının 64% qədər Paşa Holding'in təkcə bir agro holdinginə torpaq cəmləyiblər əlinə. Və ona görə də indi hökumətin hesabatında da heç belə nə utanmaq var, nə ictimai rəydən çəkinmək var, kimdən çəkinəcəklər ki, ölkəni tamamilə əzdiklərini düşünürlər. Hökumətin hesabatına salırlar ki, həmin bu agro holding üçün Kür çayının üzərində xüsusi nasos stansiyası qurulub hökumət tərəfindən. 14 kilometr uzunluğunda yüksək təzyiqli boru xətti çəkilib. 7 kilometr uzunluğunda beton kanal çəkilib. Xüsusi olaraq həmin bu holding üçün su anbarı yaradılıb. Çox böyük bir su anbarı yaradılıb ki, yayda vəziyyət daha da pis olanda deməli onların ehtiyat suları olsun. Təsəvvür edirsiniz, dövlətin resursları görürsüz hara gedir. Görürsünüzmü? Biz Azərbaycan xalqını hesaba almadan, qətiyyən çəkinmədən, bizim etiraz eləyəcəyimizi nəzərə almadan, yəni düşünürlər ki, biz kimik ki etiraz edək? Etiraz eləsək nə yazar ki onların aləmində? Biz deyəndə ki, zaman-zaman Azərbaycan hakimiyyəti ölkəni işğal etmiş qüvvə, işğal edilmiş ərazini idarə etdiyi kimi idarə edir. Bəlkə də kimlərsə aranızda düşünürdü ki, biz qərəzliyik. İndi gördünüzmü? Bu cür rəftarı yalnız hansısa bir ərazini işğal etmiş bir hakimiyyət nümayiş etdirə bilərdi. Bu dərəcədə açıq, nümayişkarana şəkildə dövlətin resurslarından istifadə etməklə 100 min hektarlarla əkilən sahələr mənimsənilir, ölkədəki fermer təsərrüfatları sıradan çıxarılır, kənd əhalisi müflisləşdirilir, kimin nə imkanı var ki, həmin o agro holdinglərlə rəqabət aparsın. Gübrənin qiymətini ildən ilə dəfələrlə artırırlar. Texnika bunların əllərində, su bunların əllərində. Demək ki, satın alma qiymətləri bunların monopoliyasında. Hamının nəfəsini kəsirlər. Elə bir vəziyyət yaradıblar ki, kənd əhalisi üçün torpaqlar göz dağına çevrilir. Əkillər olmur, əkmillər olmur. Hər şey eləyirlər ki, Azərbaycan kəndliləri o torpaqdan əl çəksin. Nəhayət hamılıqla Paşa Holding'e fəhləlik eləmək qərarına gəlsin və onlar da bütün torpaqlara əl qoysunlar və bununla da ölkənin kənd təsərrüfatının problemlərinin hamısı dırnaq arası öz həllini tapsın, hamı torpaqdan məhrum olsun, onlar bir təhər çaq qalmağa kifayət edəcək qədər günəmuz maaş alsınlar, fəhlə kimi evlərində yaşasınlar, mövsümü fəhlə olsunlar və budur Azərbaycan hakimiyyətinin Azərbaycanın kənd əhalisinə verdiyi tövbə. Mən vəziyyətin nə qədər insan amili ilə bağlı olduğunu göstərməkdən ötürü bir fakta da diqqətinizi çəkmək istəyirəm. Məsələn, İsrail bilirsiniz ki, Orta Şərqin ən quraqlıq, suyun çatışmadığı bir bölgəsində yerləşir. İsrailin su ehtiyatları Azərbaycandan təqribən 11 dəfə azdır. Təsəvvür edirsiniz, 11 dəfə. Əhalisi elə bizə yaxındır. Bizim real yaşayan əhali qədər var, 8,6 milyon əhalisi var. Və həmin o 11 dəfə az su ilə İsrail öz əhalisini ərzaqla 95% təmin edir və milyard yarım dollarlıq da hələ satır xaricə. Biz nə eləyirik? Biz ötən il 2,4 milyard dollarlıq ərzaq məhsulları ölkəmizə pulla alıb gətirmişik. Demək olar ki, əksər ərzaq məhsulları üzrə ölkə özünü təmin eləmir və bizim su ehtiyatlarımız İsrailin su ehtiyatlarından 10,6 dəfə, 11 dəfəyə yaxın artıqdır. Deməli, israfçılıq, təsərrüfatsızlıq, insanlara ən elementar qayğının göstərilməməsi. Yaxşı, agro holdingləri yaratdınız,
100 min hektarlara torpağa el koydunuz, heç olmasa qalan suyun səmərəli şəkildə ya da öz agro holdinglərinizdə səmərəli şəkildə bir istifadə edin. Müasir boru xəttləri, damcı suvarmaları, beton kanalları bu üsullardan istifadə edin. Melorasiya işləri aparılmır. Kanallar yenilənmir. Suvarmada su itkisi gəlib fantastik rəqəmlərə gəlib çatır. Suyun, faydalı suyun, şirin suyun əhəmiyyətli bir hissəsi itirilir. Və nəticə etibarilə Azərbaycan əhalisi də suya və bu gedişlə elə çörəyə də mühtac vəziyyətə düşür. Səbəbkar kimdir? Azərbaycan hakimiyyəti. O hakimiyyət ki, acgözlüyündən, nəfsinə qul olmağından, gözünün doymamağından Azərbaycan əhalisini bu vəziyyətə salıb.